ki otaram. Oturacağım burada, xalqımdan, millətimdən kömək istəyəcəm. Buyur, kesik içəri. Bu, bu naziri 17 mərtəbə baxmırsa, 17 mərtəbə müraciətin qanun vericiliyə uyğun baxılacaq. Deyirlər, qazidə başım tacı deyil. Gəl tacı başımıza qoyulacaq. Buyur, keçək qanun vericiliyə uyğun baxılacaq. Buyur. Niyə qəbul etmirsiniz? Sonra da çıx, yenə buradasan. Qəbul boş şeylərdən. Yox, boş şeylərdən. Qanun vericiliyə uyğun baxılacaq. Bağçaya göndərsən, vaxtında gəl götürürsən. Bax, biz də bağça gedib gəlirik. Çox xahiş edirəm, keçək qəbul otağına. Buyur. Oradan yenə Azərbaycan Respublikasının belədir, vətənpərvər, qeyrətli oğullara, ana bacılara, xalqıma səslənirəm. Deyirsiniz, qazilərə başın tacıdır, qazilərin üçün canına keçərik. İndi mən sizə səslənirəm. Gəlin canından keçin, nəyə dəstək olun. Gəlin dəstək olun. Çünki sözdə əməl deyil. Əməl kəlmədə olmalıdır. Ağızda çıxan sözdən yox. Realda göstərmək lazımdır. Səs